Kinematografiya sözü Yunan dilində tərcümədə kinoma hərəkət, graf isə yazmaq deməkdir. Louis və Auguste Lumière qardaşları 1895-ci ildə kinematograf və ya sinematograf adlandırılan kinoaparat ixtira etdilər. İlk pullu kinoseans 28 dekabr 1895-ci ildə Paris'də məhz elə Lumière qardaşları tərəfindən həyata keçirildi. Bu kino seansı tamaşaçıların bəşər tarixində gördüyü təəccüblü və sensasiyalı bir baxış idi. Həmin gün dünya kinosunun yaranması kimi tarixə düşdü. Beləliklə, kino 19-cu əsr imperialist epoxasında kapitalist cəmiyyətində yaranan burjua mühitinin yeni bir əyləncə vasitəsi kimi qəbul edildi. Lumière qardaşlarının çəkdikləri səssiz kadrlar ilk vaxtlar böyük maraq doğursa da, təsvirlər hərəkət edən fotoları xatırladırdı. Məsələn, fabrikdan çıxan fəhlələr, kart oynayan adamlar, bağı sulayan fəhlə və s. Həmin illərdə rəngsiz boz kinos şəkillərə baxan Rusiyanın görkəmli ədəbiyyatçısı Maksim Qorki rəngsiz kinonu həyatın kölgəsi adlandırmışdı. Amerikada Hollywood kino imperiyasının rejissorları kinonun çox şaxəli imkanlarından istifadə edərək daha çox qazanç əldə etmək məqsədilə gangster, detektiv, thriller janrlı komersiya filmlərinin sayını artırdılar. Əslində 115 illik tarixə malik olan kino, bugün də tamaşaçılarını rəngarəng, tez-tez yeniləşən filmləri ilə təəccübləndirir. Yaşlı nəslin və gənclərin böyük maraqla izlədikləri köhnə Azərbaycan kinolarının yaranma tarixinə siz maqlarla birlikdə nəzər salaq. Azərbaycan kino sənətinin tarixi 1898-ci ilin iyunun 21-dən başlayır. İlk filmlər fotoqraf və nasir Aleksandr Mişin tərəfindən çəkilmiş xronika süjetləri, Bibi Heybətdə neft fontanı yanğını, Şəhər bağında xalq gəzintisi, Qafqaz rəqsi və s. və bir bədii kino süjetdən ilişdim ibarət idi. 1916-cı ildə Bakıda Üzeyir Hacıbəyevin Arşın Mal Alan operettası əsasında ilk Azərbaycan kinokomediyası çəkildi. 1923-cü ildə Azərbaycan Fotokino İdarəsi təsis olundu. 70-ci illərin sonlarında və 80-ci illərdə Azərbaycan kinosunda mənəvi əxlaqi problemlərə diqqət daha da artmışdır. Əndə sığar ki cəhan 1973-cü ildə lentə alınmış Nəsimi filmi, feodal dünyasının haqsızlıqlarına qarşı çıxan şairin həyatı və o dövrün sosial və əxlaqi problemləri əks etdirib. Mən əbədiyyət üfüqündə doğan günəşəm. 70-ci illərin əvvəllərində çəkilmiş Bizim Cəbiş Müəllim filmi 2-ci Dünya Müharibəsi illərinin əsas süjet xətti idi. Mən sağlam işləməyə fikrində deyiləm. Şərikli çörək filmi isə müharibənin son aylarında Bakının həyatı xüsusi səmimiliklərlə təsvir olunub. Yer tapmadın oynamağa, ay sən. Sabınlamaq lazımdır. Azərbaycan kinosunda uşaq filmlərinin istehsalına da mühüm əhəmiyyət verilib. Bir qalanın sirri... Bağırma kötə, elə çığıralam ki, qulaqların batar. Sirli xalat... Ayrahana, ayrahana, çəndriqa... Çitrakuda, çitrakuda, işbara! Bundan sabahı Azərbaycan kinosunda komediya janrlarında olan Qaynana, Bəxt Üzüyü, Şirbalanın Məhəbbəti, Sən gördüyün Şirbala ölüb, hə? Bəyin oğurlanması və sadalamaqla bitməyən digər filmlər öz aktuallığını bugünə kimi qoruyub saxlayır. Bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir. Həm də ki, vacib.